Müdafiə Nazirliyinin tabeliyində olan hərbi hissələrdə sürücü vəzifələrində xidmət etmək üçün C, D və Y kateqoriyalı sürücülər tələb olunur. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, 50 yaşına dək olan mülki şəxslər, həqiqi hərbi xidmətdən ehtiyata buraxılmış müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları, həmçinin ehtiyatda olan hərbi vəzifəlilər Müdafiə Nazirliyinin maddi texniki təminat baş idarəsinə müraciət edə bilərlər.